Şərif Naib, Beyləqan rayon, Aşqallar kəndində yaşayıram. 2 dənə də evladım var. Mən onları böyütmək üçün çox zülümlər də çəkirəm, amma xeyri yoxdur. Və mənim ünvanlı sosial yardım alırdım. Onu dayandırdılar, bir il müddətinə dayandırdılar. Dedilər, yenidən müraciət edərsiniz. Yenidən də müraciət etdim, yenə də alınmadı. Və nazirliyə müraciət elədim, 102 qaynar xəttinə müraciət elədim. Dedilər ki, bizlik deyil, zəng edin Beyləqan rayonu DSMP-sinə. Mən də orada müraciət elədim, dedilər, bizlik deyil, zəng edin nazirliyə. Biz harada müraciət edib baxan yoxdur. Bizim ünvanlı sosial yardımı da dayandırdılar. Özüm də belimdən əməliyyat olmuşam. İş qabiliyyətimi itirmişəm. Çox pis vəziyyətdə yaşayıram. 2 köpək uşaqla mənim evim, eşiyim çox pis vəziyyətdə uçub dağılır. Gördüyünüz kimi, mən sizin onu görsədim yaxından. Baxın, görün, mən nə vəziyyətdə yaşayıram. O vəziyyətdə yaşayaraq mənim sosial yardımı da dayandırdılar. Nə, 50-lik dərəcəsi vermirlər. Heç bir yerdən də bir kömək yoxdur. Harada müraciət edirik, bizə qəbul edən yoxdur. Qəbul edəsələr də sözümüzə baxan yoxdur. Neçə dəfələrlə nazirliyə məktub göndərmişik, cənab prezidentimizə məktub göndərmişik. Yəni, bizə heç bir cavab gəlmədi, heç bir nəticə də yoxdur. İstəyirik ki, cənab prezidentimizdən çox-çox xahiş edirik ki, bizə bir köməklik göstərsin. Səlim Müslümovdan kömək gözləyirik. İstəyirik ki, bizə bir köməklik görsəsinlər. Yəni, biz bu pis vəziyyətdən çıxaq. Yəni, ballarımızı yəni, bu saxlaya bilək. Yəni, çox pis vəziyyətdə yaşayırıq. İndi mən sizə göstərəcəm evimin, görün nə vəziyyətdə yaşayıram. Onunla belə mənim sosialımı da dayandırdılar. Baxın, bu mənim yaşadığım evdir. Xahiş edirəm, çox-çox xahiş edirəm. Baxın, görün nə vəziyyətdə yaşayıram. Mənim evim bu uçub dağılır. Mənim bax evim budur, baxın. Görün nə vəziyyətdə mən yaşayıram. Xahiş edirəm, bir dənə baxın. Baxın, bax, bu vəziyyətdə mən yaşaya-yaşaya mənim sosialımda dayandırırlar, baxın. Partda-partda olub, uçub dağılır. Fövqəladəyə də müraciət eləmişəm. Fövqəladə də baxmır bizim işimizə. Hər adam müraciət edirik, baxan yoxdur. Xahiş edirik cənab prezidentimizdən. Cənab prezidentimizdən bizə bir köməklik göstərsin, bizim bu xahişimizi yerinə yetirsin. 2 dənə də mən əskər böyüdürəm, görün nə vəziyyətdə bu torpağın, zığın, suyun içində xahiş edirəm. Baxın, belə bir insan, mənim evimin polu yox, mənim evimin polu yoxdur, baxın, torpağın içində mən yaşayıram. Torpağın çox pis vəziyyətdə, görün nə vəziyyətdə yaşayıram, onunla belə sosialımızı vermirlər. Xahiş edirəm, baxın mənim evimə, eşimə, mənim kuxnam demək olar ki, budur. Çox-çox xahiş edirəm, baxın, mənə bir köməklik göstərin. Yağan yağış, hamısı mənim yerim içindədir. Şifrlər qırıq-qırıq, çox pis vəziyyətdə. Xahiş edirəm, cənab prezidentimizdən, Səlim Müslümovdan bizə köməklik eləsinlər. Çox-çox xahiş edirik.